Dua özü özündə bir ibadətdir, düzdür? Və bu dua olunan vaxtların da ən fəzilətlisi gecənin son 3də biridir. Niyə? Çünki həmən zaman Rəbbimiz dünya səmasına nazil olur. Bax, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki hədisdə Yənzilu Rabbuna təbarəkə və teala kullə leylətin iləs-səməid dünya hinə yəbqa thuluthul leyl əl-əxiru yəqul. Deyir ki, Rəbbimiz təbarəkə və teala hər gecə istisnasız olaraq hər gecə dünya səmasına nazil olur. Gecənin son 3də biri qalanda. Gecənin son 3də biri qalanda Rəbbimiz təbarəkə və teala hər gecə nə edir? Nazil olur dünya səmasına. Və buyurur Mən yəd'uni fəəstəcibə ləh. Kim mənə deyir, dua eləyir, mən onun duasını qəbul edim. Mən yəsəluni fəu'tiyəh. Kim məndən bir şey istəyir, mən onun istədiyini verim. Mən yəstəğfiruni fəəğfirə ləh. Kim məndən bağışlanma diləyir, mən onu bağışlayım. Bax, Rəbbimiz təbarəkə və teala bütün insanların, bütün məxluqatın yaradıcısıdır. Onların xaliqidir, məbududur. Və o insanlara qarşı mərhəmətlidir, rəhimlidir. Onların ehtiyaclarını görəndir, ruziləndirəndir. Yoxdan var edəndir, yoxdan onları ruziləndirəndir. Bununla yanaşı Allah Azza və Cəllə insanlara bir ikram olaraq, onlara dəyər verərək, hər gecənin son 3də biri dünya səmasına enir və onlardan tələblərini istəyir. Deyir, mənə kim dua edir, onun duasını qəbul edim. Kim məndən bir şey istəyir, onu istədiyini ona verim. Kim məndən bağışlanma istəyir, onu bağışlayayım. Bax, bir qul təsəvvürlə, bizim içərimizdə istənilən bir adamı təsəvvürlə, uşaq olsun, böyük olsun, qadın, kişi, yaşlı, cavan, fərq etməz. Sən Rəbbindən nə istəyə bilərsən? Sənin və yaxud da nəyə ehtiyacın ola bilər? Bu üç şeydən kənara çıxmır, qardaş. Ya günah eləmirsən, günahın bağışlanmasını istəyirsən Allah tərəfindən. Deyirsən, Allaha mən bağışla. Allah Azza və Cəllə deyir ki, kim məndən bağışlanma istəyir, mən onu bağışlayayım. Və yaxud da ki, məsəl üçün istənilən bir dua. Nəsə bir ehtiyacların var, digər bir şeylər. İstəyirsən Allahdan, Allah deyir ki, mənə kim dua edir, onu qəbul edin. Və yaxud da konkret bir məsələ, nəysə bir şey istəyirsən, konkret bir şey istəyirsən. Allah Azza və Cəllə deyir ki, kim məndən nə istəyir, mən onun istədiyini verim. Üçü də nədir? Rəbbimiz dünya səmasına enir, gecənin son 3də biri və bizdən bunları bir növ tələb edir. Deməli, biz nə etməliyik, qardaşlar? Bu fürsətləri dəyərləndirməliyik. Öz ehtiyaclarımızı Rəbbimizdən istəməliyik. Dua, qardaşlar, dua. Qulun qulluğunun ən bariz nümunəsidir. Bax, təsəvvür elə ki, sənin hər şeyə qadir Rəbbin var. Hər şeyə qadir. Və sən də hər tərəfdən möhtaclı bir qulsan. Möhtac bir qulsan. Hər tərəfdən əskiksən. Və sənin hər tərəfdən kamil, qüdrətli Rəbbin var. Və sən ondan heç də istəmirsən. Necə olar? Rəbbin sənə qəzəblənir elə vaxtı. Sən hər bir ehtiyacını görən, eyni zamanda sən bilirsən ki, sənin hər bir ehtiyacını qarşılayan Allah Azza və Cəllə. Ona görə Allah Azza və Cəllə özünə dua edilməsini istəyir, sevir. Ona dua edilməyəndə qəzəblənir. İnsanlar nəysə ondan istəyəndə xoşuna gəlmir. Bir dəfə, iki dəfə, üç dəfə bu da çəkmir, bezir. Amma əksinə Rəbbimiz ondan istəməyəndə qəzəblənir. Buyurur ki, mənə dua edin, mən də sizə cavab verim. Mənə bağışlanma dilə bağışlayayım. Mənə nəsə istədir, verim sənə. Hətta digər biz o gün oxuduğumuz hədisdə, sizin hamınız deyil, azmısınız, ancaq mənim hidayət etdiyimdən başqa. Mənə hidayət istəyim, mən sizə hidayət verim. Sizin hamınız çıplaqsınız, deyir, mənim giydirdiyimdən başqa. Mənə deyir, məndən paltar istəyim, mən də sizə paltar giydirim. Sonra deyir ki, siz gecə və gündüz günahlar edirsiniz. Mən isə günahların hamısını bağışlayıram. Mənə bağışlanma deyil, mən də sizə bağışlayayım. Subhanallah, gör aləmlərin Rəbbi olan Allah bizə qarşı nə qədər mərhəmətlidir, nə qədər cömərtdir. Və biz isə qafilik. Biz isə bu şeylərin hamısından qafilik. Bilmirik, dəyərləndirmirik. وَمَا قَدَرُ اللّٰهَ حَقَّ قَدْرِ Onlar deyir, Allahı haqqı ilə dəyərləndirmədilər, qiymətini düzgün vermədilər. Allahdan başqa heç bir şeyə bağlanmaq lazım deyil. Allahdan başqa heç bir şeyə güvənmək lazım deyil. Səni ruzləndirən də Allahdır, səni geyindirən də Allahdır, cizdirən də Allahdır.
Səni qoruyan da Allahdır, müvəffəq eləyən də Allahdır. Xəstələndiyin zaman sənə şəfa verən də Allahdır. İbrahim əleyhissalam nə deyir? Mən deyir, xəstələndiyim zaman mənə şəfa verən odur. Aləmlərin Rəbbi olan Allah.